Videoya keçməzdən əvvəl kanala abone olmağı və videonu bəyənməyi unutmayın. 44 günlük vətən müharibəsindəki tarixi zəfərimizə həsr edilən bir çox əstələr, meyxanalar, mahnılar var və günü bugün də artmaqdadır. Lakin nə oldu? Paşinyan mahnısı o ifalardan oldu ki, ona nəinki Azərbaycanda, Azərbaycandan kənarda çox qulaq asıblar. Bu saat az xəbər verir ki, bunu təsdiqləyən hadisə elə bu günlərdə Rusiyada baş verib. Belə ki, mahnının ifaçısı Elçin Göyçaylı Moskvada əyləşdiyi restoranlardan birində ona bir xanım yaxınlaşıb. Elçinin nə oldu? Paşinyan mahnısı ilə tanıdığını və o mahnısını çox sevdiyini bildirib. Azərbaycanlı ifaçı gənc qızdan hansı ölkədən olduğunu soruşanda məlum olub ki, qız ermənidir. Bundan başqa Azərbaycanın Qarabağ bölgəsində qanunsuz fəaliyyət göstərən separatçılar dinc əhalini məcburi şəkildə bölgədə Rusiya sülhməramlılarının müvəqqəti nəzarət zonasında saxlamağa çalışırlar. Qondarma rejimin dövlət nazirinin sözlərindən aydın olur ki, Qarabağdan Ermənistana getmək istəyənlərə bu heç də asan başa gəlməyəcək. Rusiya sülhməramlı kontingenti ilə əməkdaşlığın qorunması üçün yalnız mərkəzin icazəsi əsasında Ermənistana getmək mümkün olacaq, deyə o qeyd edib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.